Ölkəmizin proqramı Yaşamaq Gözəldir. Medex Hospital, Lor Hospital və Suraxanı Tibbi Bərpa Mərkəzi təqdim edir. Hər vaxtınız xeyirli, uğurlu olsun. Ailənizin proqramı başladı. Həftənin ikinci günü, iki aparıcı, saat 2 tamam və Yaşamaq Gözəldir efirdədir. Hər vaxtınız xeyir olsun, uğurlu gün arzusu ilə başlayırıq efirimizə. Qarşıdan gələn gününüzü uğurlu qarşılayasınız və yekunlaşdırasınız elə uğurlu adam. Biz də bugün həyatımızın uğurlu olması üçün çox maraqlı mövzulara toxunmuşuq. İnanırıq ki, diqqətlə izləyəcəksiniz və yeniyetmələr də diqqətli olsun. Belə deyək ki, yeniyetməyənlər də diqqətli olsun, yetənlər də yetməyənlər də. Yəni, hər kəs narahat eləyəcək bir mövzudur. Daha doğrusu bir çox mövzumuz olacaq burada. Həkimlərimiz burada olacaq, bir də xəstələrimiz olacaq. Sualların üçün olaya biləcəksiniz, bir başlayıb canlı yayındır. Və bir məsələn qeyd edək, ən əsas məsələ odur. Deməli, Yaşamaq Gözəldir, hal-hazırda sizin qarşınızda olmasında bizə yardımcı olan şirkətlər var. Bizim əsas sponsorlarımızdan gedir söhbət. Bunlar Medex Hospitaldır, Lor Hospital və Suraxanı Tibbi Bərpa Mərkəzidir. Və ona qeyd edək ki, bir saat yarım ərzində studiyada olacağıq, canlı yayında olacağıq. Əgər ürəyinizdən zəng gəlib, hansı məsələni öyrənmək düşübsə, buyurun. Və eyni zamanda canlı yayımın telefonunu deyək, 024-244-11-99-dur bizim telefonumuz və Facebook səhifəmizdə var. Burada yaza biləcəksiniz, birazdan hamısını göstərəcəyik. İndi gəlin günün anonslarını indiyə, sonra qayda studiyaya. Anonslar. Dünya bununla mübarizədə acizdir. Narkomaniya. Bunun getdikcə cavanlaşması. Aidiyyatı qurumlar həyəcan təbili çalır. Həkim bununla mübarizədən danışacaq. Uşaqlarda baş, boyun patologiyaları. Bunun müalicəsi, aradan qaldırılması. Ailənizin proqramında qonaqlarımız suallarınıza cavab verəcəklər. Yaşamaq gözəldir. Qaçırmayın. Elə bir beladan danışacaq ki, bütün dünya bundan əziyyət çəkir. Bu belanın geniş miqyas almasında maraqlı qüvvələr də var dünyada. Amma istənən halda bundan əziyyət çəkən, yəni bunun nəticəsində dünyasını dəyişən sadə insanlar, həyatı dağılan deyil və bir çox halları gənclər. Söhbət narkomaniyadan gelir, eyni zamanda alkoqolizmdən gelir. İstəmədiyimiz vərdişlər, pis vərdişlər və bunun səbəb olduğu nəticələr. Bundan danışacağıq. İnsanın bir cəhdi və həyatının belə deyək, çox faciəvi şəkildə dağılması və yekunlaşması. Bütün bunlar bir azdan olacaq. Birinci saniyədən sonra keçəcəyik əsas mövzumuz var. Mən deyim ki, hal-hazırda ekranın, bax, bu tərəfində, burada. Telefon nömrəsi görürsünüz, bu bizim canlı yayımın telefon nömrəsidir. Azərbaycanın hər bir yerindən zəng vura bilərsiniz və tamamilə ödənişsizdir. Və eyni zamanda bu tərəfdə gördüyünüzsə, bizim sponsorumuz olan, əsas sponsorlarımızdan Lor Hospitalın telefon nömrələridir. Bəli. Azərbaycanın sayılıb seçilən qulaq burun müalicəsi mərkəzidir və Lor Hospitalı siz bir çox qulaq burun boğaz problemlərinizi tamamilə aradan qaldıra bilərsiniz. Müxtəlif xidmətlər var deyə məlumat verəcək birazdan, amma əgər ürəyiniz istəyir, indi nə isə öyrənmək istəsəz, müraciət etmək istəsəz, telefona zəng vurun və bizim Facebook səhifəmizə, zəhmət olmasa onu da verin ekrana. Facebooksa sosial şəbəkədən bizə yaza bilərsiniz və buradan yazdıqlarınızı biz veriş ərzində. Ünvanımız göstərirlər hazırda ekranın aşağı hissəsində. Yaşamaq gözəldir varsa buyurub götürsünlər. Yaşamaq gözəldir. Belə axtarsanız tapacaqsınız. Gələcək bir neçə səhifə və aralarından orijinalı seçmək rahatdır. Yəni bizim millət bunu daha yaxşı bacarır. Bax beləcə, artıq vaxt itirmədən Sonanın və mənim təqdimatımda. Bəli, Yaşamaq Gözəldirin qonağını dəvət edirik. Asif Kəngərli, narkoloq. Buyursun studiyaya. Xoş gəldiniz, doktor, buyurun. Gəlin. Xoş gəldiniz. Hər vaxtınız xeyirli olsun. Sağ olun. İşlər necədir? Mikrofonu. İnşallah, hər şey yaxşıdır. Hamının kefi yaxşı olardı, əgər onun evində narkoman, alkoqolik və hətta sigaret çəkən olmasaydı. Hətta sigaret çəkən? Çünki sigaret çəkmə narkotik maddə qəbulu yolunda birinci addım, birinci mərhələdir. Bunu təkcə mən demirəm, Ümumdünya Səhiyyə Təşkilatının hesabatı deyir ki, narkotik maddə onlar araşdırma aparır və araşdırma aparırlar ki,
10 nəfər, 10-10 götürüblər, izləyiblər bunların davamı necə olar? Hər 10 nəfərdən 5 nəfər əvvəldən ara qədər siqaret çəkməklə də çəkib. 10 nəfərdən yarısı. 10 nəfərdən yarısı getdi. 5 nəfər isə biri bir dəfə, biri 5 dəfə, biri 10 dəfə, ikinci 5-lik. Dadına baxdı. Dadına baxıb nəşə çəkib. Bunlardan biri isə nəşə çəkənlə... Dadı xoşuna gəlib, Görünür, xoşuna gəlir ki, ona davam edir. 4-5 ildən sonra bu ikinci 5-likdən bir nəfər ağır narkotik keçməyə məcbur olur. Çünki narkotik maddə qəbulu onu tələb edir. Ver, ver, ver deyə. O keçəndə ağır narkotik deyə, heroin qəbuluna keçəndə o tanıyır toyda, mağarda, əsgərlikdə bir yerdə olub, orta məktəbdə oxuyub, qohumun arasında bir-iki dəfə çəkmiş narkomanları, daha doğrusu nəşə çəkənləri, iynə vuran narkoman onlara cəlb edir və heroinə gətirməyə çalışır, çünki onu artıq pul tutarıb. Narkotik maddə qəbulu sonra xalam, siz bilirsiniz də, insan nələrdə məhrum edir? Bəli. Mənə görə 5 şeydə məhrum edir. Əvvələ cansağlığına məhrum edir. Var xüsusi vurğulayaq. Cansağlığı. Cansağlığı bir, çünki narkomanın sağlam canı ola bilməz. Bu, psixosomatik xəstəlik sayılır, həm başı, həm də bədənin xəstəliyi. İkinci, ruhu da deməli xəstədirəm insanın. İkinci, narkotik maddə qəbulu insanın puldan, paradan, nə də obyekti var, maşını var, hər şeyi. Hər şeyi tostoran qoymuş. Hər şeyi nəldən alır. Tostoran kimi sorur və onu müflisləşdirib borcda salır. İki, üçüncü, biz hamı istəyirik ki, yaxşı adımız olsun. Sən, Murad, istəyərsən adın ləkəli olsun. Təbii. Əlbəttə ki, gözəl adını daşımaq istəyərsən. Amma narkoman kim olursa olsun, kimin övladı olursa olsun, hansı maddi və fiziki imkanlara malik olursa olsun, o nəhayət onu tanıyırlar və ona damğa vurulur. Narkomandır, bir alkoqolikdir. Üçüncü, bunu daşımağa məcburdur. İtirdiyi budur. Dördüncü, bu dünya nemətlərinə məhrim olur. Evdən, ailədən, qohumlardan, işdən. Heç nədən zövq ala bilmir. Bunun arzusu və istəyi nə olur? Pul tapım, mal tapım, onların dilindən desək. Yəni, narkotik maddə əldə edim, şpiris əldə edim, bir dalda yer tapım, damar tapım, vurum. Özümə yerim. Bu qutarandan sonra bir müddət sonra qanda parçalanır, növbəti porsiyanı tələb edir, növbəti porsiyanı tələb edir. Nəticədə bu qurtarmır. Narkotik maddə qəbulu, həyatı bundan ibarət olur. Qohumları da hamını itirir. İşini, təhsilini, hər şeyini itirir, bir bundan qalır. Beşinci nədir? Əsas. O dünyanın neymətini məhrum edir. İnsan Allahın yolundan çıxıbsa, Allah onu öz cənnətinə qəbul edər, əlbəttə ki, qəbul etməz. Sən Allah yoluna çıxmışsan, şeytan yoluna gedirsən, qibləgahın dəyişilib, abala, qibləgahın dəyişilib, sən şeytana, biz hara səzdə qırırıq, Kəbəyə səzdə qırırıq, bu şeytanlar isə mən məcazi mənədə belə adlandırıram ki, onlar qibləgahın dəyişib, Kəbəyə deyir, şeytanın... Yəni, belə deyək də. Doğum evindən, qəbir evinə qədər nə var səndən çıxır? Hər şey əndən çıxır. İndi sizə sual verirəm, bax, ikidə sual verirəm. Görəsən, yeryüzündə elə bir şey varmı ki, insanı total şəkildə bütün bunların hamısına məhrum etsin, narkotik maddədən başqa. Nə qədər fikirsə tapabilməyəsiniz, çünki narkotik maddə qədər, hətta alkoholun özü qədər insanı bu qədər şeydə məhrum etsin. İndi sual olur, əcəba, əgər bu belədirsə, bizim gənclərimiz nə üçün narkotik maddəyə tərəf meyil edirlər? Sualın cavabı budur ki, biz, mən də daxil olmaqla, mən həkiməm, yazısıyam, işin içindəyəm, mən ürəyim alıqam, mən də balalarım edəcəm. Biz uşaqlarımızı marifləndirə bilmirik, yəni lazımı qədər ürəkdən, canından gələn mariflənməni edə bilmirik. Uşaq onu doğru yolunu tapa bilmirik. Əgər o aqibəti bilsəydi, aqibətin bilsəydi ki, narkotik maddə qəbulu bunu hara və çıxaracaq, əvvəlcədən bilsəydi. Doktor, zəhmət olmasa əyləşək söhbətimizi davam edək, olarmı? Bəlkə bunun doğru yolunu tapa bilirik, problem buradadır da. Bəlkə, məsələn, gəlin belə deyək də, məsələn, uşaq nəyəsə biri götürür, valideyn bunu bir şillə qapazla başa salanda, uşaqda buna qarşı bəyər bir dənəsə, iki dənə yaranacaq. Uşağın üzünü sırtılmaq məsələdir, belə bir söz var. Yəni, amma onun digər başa salma növləri var ki, yəni valideyn bunu başqa formada başa salsa, bunu biri də götürməyəcək. Bəlkə biz bunun doğru yolunu göstərə bilirik. Bəlkə bunu eləməyə, deməklə eləməyə, bunu qarşılamaq olmaq. Hər hansı bir şeyə nail olmaq üçün, ona güc və söz tətbiq oluna bilər. Yer var ki, güc lazımdır, yer var ki, söz lazımdır. Mariflənmək ki, zəifdir. Lazımı dərcədə deyil. Mariflənmək ki, soruşsa məndən harada olmalıdır, haradan başlamalı, mən deyərim orta məktəbdən. Çünki bizim psixoterapevtik kitablarda yazılır ki, insan o maddəni qəbul etməmişdən qabaq mariflənməlidir. Məsələn,
Deyək ki, 15 yaşında narkotik maddəyə siqaret qəbuluna başlayırsa, ya 20 yaşında, ondan qabaq maariflənməlidir. Əgər bir adam siqaret çəkirsə, siqaret barədə, nəşə çəkirsə, nəşə barədə ki, söhbət çəkirsə, effekt aşağı düşür. Amma onu eləmirsə, qəribə burasıdır. Eləmirsə, böyük effekt. Məsələn, mən öz şəxsi həyatımdan götürərəm ki, mən təbiyyatşünaslıq kitabının arxasındakı yazı 6-cı sinifdə oxuyurdum mən. Mən tutdu, mən təsir etdi və mən siqaret çəkir olmadım. Nə yazılmışdı orada? Siqaretin zərəri barədə yazılmışdı, zərəri. Mən düşündüm ki, görürsən, siqaret bəyin bu qədər mi zərəridir? Əlbəttə, ondan daha artıq. Mən bəla kitabında göstərə bilərsiniz. Mən bunu qeyd edeyim, deməli bizim mütəxəssisimiz, yəni bütün bu narkoloq falan bu sahənin əlavə, yəni həm də yazışıdır. Burada bir kitab var, Bəladır kitabın adı, deməli elə ötən il nəşr olunub, beləmi? Bəli. Burada elə birbaşa olaraq deyirsən, elə bu mövzuya toxunmusunuz siz. Birbaşa. Mən bir neçə belə deyək, mövzunu oxudum artıq orada, çox maraqlıdır. Siz demək olar ki, həyatda gördüklərinizi sanki o kitaba köçürmüsünüz. Ona görə insanların qəlbində əks etdirə verir ki, mən gördüklərimi yazıram. Gördüklərimi, məsələn, narkoman anası danışır orada. Narkoman anası deməsə o sözləri, heç bir yazısı, heç bir görkəmli yazısı hətta. O cür sözü tap yaza bilməz. Narkoman özü, o hissləri, duyğuları yaşayan adam. O sözləri ki, deyir, mən onu eşidirəm, o kitaba gəlir. Və narkoman həyat yoldaşı və qohumlarının dediklərini. Ona görə də bu qədər canlı, inandırıcı alınıb. Onun üçün ki, mən o işin içindəyim. Gördüklərinizi yazmışsınız. Çox maraqlıdır. Deyəm, mən buradan qeyd etmək istəyirəm ki, yəni əgər istəsəz, elə studiyaya təşrif edə bilərsiniz, bu kitabdan Asif müəllim elə gətirdi. Çox yaxşı olar ki, mümkün qədər kim oxuya bilirsə oxusun kitabı, çox maraqlıdır. Çünki bilirsinizmi, nəyisə pafoslu danışmaqdansa, belə deyək, başına gələn başmaqçı olar. Həmin insanların dilindən onları oxumaq ya da eşitmək, şahidin dilindən, onu görənin dilindən oxumaq, eşitmək daha təsirlidir və belə deyək, daha rahat başa düşüləndir. Mən belə anladım ki, siz burada əslində özünüzsüz, Vaqif Əlixanlı. Əslində o elədir, amma burada tək mən deyiləm, orada ümumiləşdirmə gedir. Məsələn, deyək ki, maarifləndirmək istəyirik biz insanları. Nədən? Məsələn, deyək siqaretdən. Məyər bizim tamaşaçılarımız bilirlərmi ki, siqaretin zərəri nədən ibarətdir? Heç həkimlərimiz də bilmirlər. İnandırıram mən sizi ki, hətta narkoloqların özləri belə orada kitabda yazılan qədər dərin bilmirlər. Məsələn, siqaretin zərəri nədən ibarətdir? Orada 4000-ə qədər zəhərli və zərərli maddələr var. Onların da içərisində ən çox rast gələnə nikotin. Nikotin narkotik maddədir, asılıq verən odur. Siqaret çəkilən kimi gedir hara, böyrək üstü vəzə adrenalin ifraz eləyir, damarları daraldır. Təzyiqi qaldırır. Və nəticədə məlum? Kimin təzyiqi varsa, o təzyiqdən qansızma verə bilər. İkinci, radioaktiv maddələr var, benzifrin, dibenzifrin. Siz bir radioaktiv maddələr nə edir? Şualanma verər də. Radioaktiv maddə bir 3-5 ildən sonra siqaret ki çəkir, o radioaktiv maddələr ağciyər alveollarında toplanır və daxili şualanma verir. Alfa, beta şualar, benzipirin və dibenzipirin maddələri. Mən burada bir önəmli məsələni vurğulayım, çünki hər kəs burada diqqətli olsun. Söhbət nədən gedir? Mən bir daha bildirim bu hər kəsə. Deməli, ənənəvi olaraq siqaretə qarşı kampaniyalar, narkotikə qarşı kampaniyalar aparılır, orta məktəbdən başlayır, bu müxtəlif yerlərdə, müxtəlif məhsələrin, müxtəlif cəmiyyətlərin, ümumiyyətlə, hər yerdə buna qarşı danışılır. Bu ziyandır, zərərdir, bu olur, o olur. Amma bu necə ziyandır? Bu ziyanlığını necə bildirir? Məhz nədən ibarətdir o zərər? Bunun kökünü göstərmək lazımdır. Bunu mən çatdırmışam orada. Deməli, üçüncü nədir? Radioaktiv maddə var, nikotin, narkotik maddə var, orada qatrinlər var. Ağciyərlərdə alveollar var. Biz havanı uduruq, havanın təşkilində oksigen getməlidir toxumalara. Demək, hemoqlobinlə birləşib gedir oksihemoqlobin kimi. Deyək ki, insan 5 il, 3 il, 10 il, 15 il, 20 il siqaret çəkirsə, alveollarda mübadilə getməlidir. Alveolların içi qırla dolur. Nə olur? Çıxdaş olur da. Mübadilədən kənarda olur. Onca da həmin adam təngi nəfəs olar. Bu? Yəni, bu o deməkdir ki, ağciyər funksiyasını yerinə yetirə bilmir. Yerinə yetirə bilmir. Dördüncü, mübadiləni pozur, vitaminləri parçalayır, göz zibi daxili təzyiqi dəyişdirir. Mədə bağırsaq sistemində elə dəyişik verir ki, insan iştahı olmur. Bilirsinizmi, gör, nələr edir bir? İndi suallar yarınır. Çox mən sizə birini deyəcəm, deməli. Gəlin siz mənə və izləyicilərimizə belə bir vaxt təqdim edin ki, siqareti çəkməyə başladıqdan artıq nə qədər müddət sonra bu bədəni, belə deyək də, əlinə almağa başlayır. Öz cəynaqlarını alır. Cəynaqını keçirməyə başlayır.
Məsələn, orada müxtəlif, məsələn, sinir sisteminin rolu var, orqanizmin fərdi xüsusiyyətlərinin rolu var və bir də çəkmiş siqaretin miqdarının rolu var. Hə. Biri bir qutu çəkir, biri 4 qutu çəkir. Siz inanırsınız ki, elə xəstələrim var ki, 5 qutu, 6 qutu bir gündə. Deyirəm sənə düşmən lazımdırsan, düşmən öz-özün düşmənsən. Gündə 5 qutu siqaret çəkmək mümkündürmü? İndi mən sizə bir şey soruşum. Siqaret çəkmək nəyə xeyirdir? Heç bir xeyri yoxdur. Bəs niyə çəkirlər? Və məsələ burasındadır ki, çox qəribədir ki, qəribədir. Bu azalmaqdan getdikcə artmağa başlayır. Niyə? Yamsılama, orada kitabda var. Siqaret çəkmənin əvvəli qazılıqdır, sonrası tazılıq. Ağzınızdan çıxan siqaret tüstüsü təkcə toxumaları, tütünün deyil. Elə bilər ki, təkcə tütünün tüstüsüdür. Bu məcazi mənədədir. Həm də sizin yanan toxumalarınız və hüceyrələrinizin tüstüsüdür. Bu hələ alışmayan, lakin yavaş-yavaş için doktor, yana bəs bu canınızın və dibinizin üstüsüdür. Aha, bəs siqareti kimsə atırsa, bu belə deyək, onun bədəninə minimum hansı müddətə təmizlənir? Müddət indi yenə deyirəm, fərdi xüsusiyyətdən asılıdır. Amma iş burasındadır ki, bir müddət sonra təmizlənməyə var. Orqanizm, insan özü özünü təmizləməyə başlayır, sağlamlaşdırmağa çalışır. Cəmiyyətdə səhv edən bir şey var. Deməli, hansısa siqaret çəkən insan illərdə bunu çəkir. Məsələn, bir 40 il çəkir. Deyir, siqaret atdım, başladım köşəlməyə, biraz-az biri çıxdı işləri. Siqaret atmaq, siqaret çəkən insan üçün siqaret atmaq hansısa ziyan törədə bilərmi? Mən valla dəfələrlə rastlaşmışam, hətta həkimlər belə xəstəyə məsləhət görürsən, siqaret çəkmə, 40 ildir çəkirsən, çəkmə, sənə pis təsir edər. Bu, buna pis təsir edir də onsuz da. Radioaktiv maddələr daxil olmaqda davam edir, nikotin daxil olmaqda davam edir, təzyiqi qaldırır, böyük səbəb infarkt getirəcək. Beynə qan sızacaq. Necə ola bilər ki, həm maddə davam etsin, qəbulu davam etsin. Onun üçün mən birmənalı şəklə deyirəm ki, qəti şəklə deyirəm. Gecəyir, nə var kəssəz gecəyir. Dayandırmaq lazımdır, ondan uzaqlaşmaq lazımdır. Yol budur. Mən bir daha gedim, mövzumuzla bağlıdan eləyəcəyik. Amma istəyirəm ki, bizlə bərabər çalışan, bu verilişin qurulmasına əməyə olan insanlardan, əsas sponsorlarımızdan, Suraxana Tibbi Bərpa Mərkəzindən danışır. Diyələrini bilirsiniz, Melek Hospital və Lor Hospitaldır. Suraxana Tibbi Bərpa Mərkəzi qədim suyun müasir möcüzəsidir. Burada təbii ki, Ürdü su vanaları var və qədim suyun müasir möcüzəsi şüari nəfəliyyət göstərirlər. Bir çox xəstəliyinizi gedib tamamilə aradan qaldıra bilərsiniz. Əsasən, dəri problemlərindən əziyyət çəkən insanlar birbaşa təmas etdiyi üçün Suraxana Tibbi Bərpa Mərkəzində görəcəyiniz müalicə xüsusi effektiv təsiri olacaq sizə və ona görə reklamları izləyək artıq. Suraxana Əmircan rayonu, Səttar Bəhuzadə 12 yol polisinin yanı reklam fasiləsi ardından qayıdırıq studiyaya reklamlar. Artıq reklamlar bitdi. Qayıtdıq studiyaya və bir daha gedirək ki, bizim əsas sponsorlarımız Medex Hospitaldır, Lor Hospital və Suruxana Tibbi Bərpa Mərkəzidir. Medex Hospital öz peşəkar kollektivi və ümumiyyətlə yüksək komforta sahib xidmətləri ilə və bir fərqlənən müəssisədir və Medex Hospitalda sizin, belə deyək də, Azərbaycanın üç bacağının bütün tibbi xidmətləri göstərdi. Burada Azərbaycanın ən peşəkar həkimləri fəaliyyəti göstərirlər. Xüsusilə mən qeyd edeyim, 4 əməliyyatxana otağı var və bu əməliyyatxana otaqlarında bir çox lazım əməliyyatlar aparılır. Mikroskopik, laparoskopik, endoskopik falan var. Bütün üsullar istifadə olunur. Açıq əməliyyatlar aparılır. Əgər müraciət etmək istəsəniz, bilin ki, burada 7-24 saat fəaliyyət göstərən təcili tibbi yardım komandası var. Yetər ki, bir şey olmasın, yetər ki, bir hadisə olmasın. Əgər olarsa da sizin belə yerdə imdadınıza çatmağa hazırdırlar. Telefon nömrələri 488-7408, 488-7418, 488-7450-51, 52, sənə gülsən? Doktorumuza çay verəcəm. Vay. Doktor, nətər içirsiniz? Açıq, tün? Tün içirsiniz, açıq, tüht. Tün deyin. Biraz türləşdirə bilərəm. Hə. Dolaq yer qalmayacaq. Mövzumuz narkomaniya, alkoqalizm və İstənməyən pis davranışlar, pis alışqanlıqlar, bunlardan qurtulmağın yolları daha doğrusu əsas məsələ budur. Bunların, belə deyək, qaranlıq tərəfini görəcəyi həkim açıqladı bir neçə məqamı ki, yaxşı, deyirik, bax, bunu eləmək ziyandır, bunu eləmək xeyirdir, bunu eləmək insana bunu eləyir, onu eləyir. Axı, niyə ziyandır? Məsələn, siqaret çəkmək, nə eləyir axı qaracaq? Elə yeri gəlmiş ki, artıq doktorunuza suallar gəlir ki, necə tərgidək onu? Yəni, çox insan var ki, belə deyək. Yatıb ayrılırlar, bir sözlə. Hə, onu ata bilmirlər. Söhbət narkotikdən gedir, yoxsa siqaretdən gedir. Çox şükür olsun ki, doktor,
Azərbaycan cəmiyyətində belə deyək də, məsələn, bir çox xarici dövlət var ki, onlarla müqayisədə bizdə bu ikinci mövzu. Gəl özümüzə təskinlik verməyək. Təskinlik verməyək. Niyə? Elə təskinlik verə-verə başımızın altına yastıq qoymayaq bir-birimizin. İndi tək-tək də olsa qızlar çəkməyə başlayıbsa, bu nə deməkdir? Gələcək ana siqaret çəkir, hamilə qadın, ana siqaret çəkirsə, o ondan olan övlad sağlam ola bilərmi? Qətiyyən ola bilər. Söhbət, sual belə qoydu ki, tərcismək barədə yanaşmanız belədir də, yəni, deyir o, təzə-təzə, sütə-sütədir, gələn indidən üstə düşünür, hə? Orada bir beyt var kitabda. Şərab, tütün, heroin hamısının düşməni. Yəni, mən bir müəllif olaraq şərabı, tütünü və narkotik maddənə insanın, insanlığın, cəmiyyətin, dövlətin bizim hamımızın düşməni elan edirəm, düşməni. Çünki biz ondan düşmən olmasaq, həyatla dost ola bilmərik. Həyat yaşamaq gözəldir deyə bilmərik. Həyat doğrudan gözəldir, yaşamaq doğrudan gözəldir. Bir xəstəni müalicə eləmişəm, deyir ki, doktor, həyat nəyə mən gözəlmiş? Mən dünənləri, qızlarım, iki qızı var onun, Allah saxlasın, böyüklərində. Deyir, yapışdım, apardım onları bulvara, ondan zövq aldı. İndiyə qədər narkotik maddədən zövq ala bilmirdi əslində, ya, ağrıya vururdu. Ki ağrımasın, can ağrımasın, mən də adam balası kimi çıxım cəmatın içinə, çayxanda otum, yarım saat çay içə bilim, yaxud da bir iş görə bilim. Narkotik maddə qəbul edəndə onda psixika və fizika asılı formalaşdırına görə, Araq içəndən sonra əlləri əsməsi dayanır, diskomfort götürülür. Narkomanlar da narkotik maddə qəbul edəndən sonra diskomfort götürülür. O, onlar normal, sərbəst adam iş görürlər. Onlar asılıdırlar. Elə bədbaxtçılıqlar da bundadır. Mən bu yaxına bir söz yazdım, o kitab hələ yoxdur. İnsan azad olması istəyir. Əbədi və əzəli arzusu azad olmasıdır. Sərbəst olmasıdır, sərbəst. Qadın da evdə sərbəst olması istəyir, dövlət də sərbəst olması istəyir. Ən gözəlliyi budur. Narkoman sərbəst olurmu? Əlbəttə ki, yox. Artıq o zənciri boynundadır. O asılıdır. Zəncirdən başqa. Çünki o pul tapmalıdı, səhərtizdən duran kimin. Narkotik tapmalıdı, şpris tapmalıdı, dalda bir yer tapmalıdı, damar tapmalıdı, vurmalıdı. Bunların hamısını həmişə tapa mümkün olmur axı. Nə qədər bunu? 6-cı gün bilmir, bazar gün bilmir, istirahat bilmir. Artan dozada narkotik tələb lazımdır, o da çoxlu pul tələb edir. Bunu əldə edə bilməndə o asılı vəziyyətə düşür. Azadlığı, o belə yaşamaq həvəsi, gözəlliyi hamısının yerini depressiya tutur. Onun görə daha çox çalışırlar, çalışmırlar, daha çox gəlib çıxırlar özlərini öldürmə arzusuna, fikrinə. İntihar artıq. İntihar, suisid deyirik biz ona. Eləyirlər bunu. Davam eləyəcəyik buradan. Zülfiyyə xanım telefon xəttindədir. Alo. Alo. Zülfiyyə xanım, salam. Hər vaxtınız xeyir. Alo. Salam, eşidirik biz sizi. Alo. Alo. Zülfiyyə xanım, buyurun, eşidirik sizi. Salam, eləkim. Əleyküm salam. Doktoru da salamlayıram. Ona bir daha təşəkkür eləyirəm ki, beləmsi, bax, bu narkotik haqqında söz söhbəti marifləndirir. Həqiqətən qarşısında baş əyirəm. İki ay bundan öncə mən aparıb övladımı malizə elətdirmişəm. Üç ay ara verdi, indi təzdən yenə 3-4 gündür bu yola düşün. Mənə bəlkə bir yol göstərə. Aha, bak görürsünüz, nə dedi Zülfiyyə xanım? 3 aydan sonra. Bak, bütün dünyada qablamış qayda budur. Sualınız var mı, əlabə? Qalsın mı? Yo, yo. Minnətdarım. Çox sağ olun, xanım. Zülfiyyə xanım, qayda belədir. Bütün dünyada, Avropada qəbul olmuş qayda belədir. Bir dəfə müalicə olunursa xəstə yaxşılaşır, sağalmır. Sağalma baş verir 2 ildən, bəlkə də 3 ildən sonra. 2 il ərzində, ən az 2 il ərzində, hər 3 aydan bir xəstə fiziki bədəni müalicə olunmalıdır. Beyninə görə o beyində həzm mərkəzi var. Həzm mərkəzini blokrovka almaq üçün, həzz almaq arzusunu boğmaq üçün onun antagonisti var, dərman. Ya daxilə qəbul olmalı, ya da dər altına tikilməlidir. Ki, xəstə vəziyyətdən çıxa bilsin, söhbət iynə vuran narkomanlardan gedir. Əgər bunu etməsə, bu xroniki restivirin xəstəlikdir. Yenə təşrar gələcək. Və bu önə mən indi studiyada girməkdir. Mən zəng gələrlər ki, doktor, xəstənin anası həyat yollaşıdan gedib ki, atası ölüm ayağındadır. Hiss eləyirəm ki, ərim deyəsən gedib narkotik qəbul edir. İki verir, nədir? Həyatda hər hansı bir problem yaranan kimin, narkoman narkotik maddə qəbuluna etmişsə hələ. Araq isə də araq qəbuluna başlayır. Yəni, bunlara bir növ bəhanə lazımdır ki, getsinlər, bankrota düşdüm, maşını vurdum, atam öldü,
vəsait. Əsoba elə məsələn. Bundan narkotikmədə qəbul etsinlər. Məsələ bu bəhanədir. Niyə görə? Xroniki restivin xəstəlikdir. Çünki o həmin xəstə kimi əzən gəlib, mən ona dəfələrlə dedim ki, 2 il müalicə olmasana bala, sənə deyirəm. Müalicə olunmadı. 2 dəfə müalicə olundu, müalicəni dayandırdı. Yəni axıra qədər müalicənin getməsi lazımdır. Zülfiyə xanım nəyəsin? Zülfə xanım onu mütləq hər 3 aydan bir müalicə elətdirməlidir. İstəyirsən Şəki olsun, istəyirsən Bakı olsun, istəyirsən Gəncə harora olsun. Narkoloq yanında. Onu da demək istəyirəm. Demirəm mənim yanıma gətir. Onu apar narkoloq yanına. Tanış həkim yanına yox. Çünki bu ağır xəstəlikdir, bu mürəkkəb xəstəlikdir. Psixoterapevtik yardım lazımdır, ona tibbi müalicə lazımdır, ona doğru dürüst məsləhətlər lazımdır. Edə bilirmi terapev? Edə bilmir. Mən terapevtim üçün görə bilmərəm, mən ginekoloq üçün görə bilmərəm, stomatolog üçün görə bilmərəm. O da mənim üçün görə bilməz. Düzdürmü? Onun üçün də narkoloq tapıb onun yanına getmək lazımdır, onun yanına müalicə etdirmək lazımdır. Əks təqdirdə ancaq sistem qoşmanın işini bitirəcək, o müalicənin birinci hissəsidir. İkinci və üçüncü səsi qalacaq. Aydın. Nəticədə xəstə çıxamayacaq vəziyyətdən. Aydın. Şabrandan Elvin bəy telefonundadır. Alo. Elvin bəy. Alo. Qardaş, salam, hər vaxtınız xeyir. Salam, mələyküm. Aleyküm salam, buyurun. Buyurun, sualınız necədir? Problem nədir? Sual... Murad bəy, Sona xanım, sizi salamlayıram Şabrandan. Çox sağ olun. Yatarız ayın üçün, çox sağ olun. Allah razı olsun. Bizim bir yaxın dostumuz var, qardaşımız var. Bu narkotika əleyhinə əziyyət çəkir. Bu həmçinin özüm də siqaretdən azad olmaq istəyirəm. Bu barədə həkimimizə də can sağlığı arzulayıram. Həkimimiz də bizə tövsiyəsi nə olarsa biz onu böyük məmnuniyyətli yerinə yetirərik. Elvin bəy, mən sizdən olar bir şey soruşum. Mümkündürmü? Deməli, bu siqareti neçə ildir çəkirsiniz? Nə təyinəli? Neçə ildir siqaret çəkirsiniz? Haradasa olar, çox olar. 1-2-4 il olar. Gündə nə qədər çəkirsiniz? Nə deməli, bir də aydınlaşdıraq. Gündə nə qədər, gündə nə qədər çəkirsiniz? Neçə paska çəkirsiniz? Neçə dənə çəkirsiniz? Günə çəkilir 2 dənə, 3 dənə belə. Günə 2-3 siqaret çəkirsiniz. Bu inandırıcı deyil. Başla bir dəqiqə, Murad bəy. Bu inandırıcı deyil. Hər 2-3 dənə çəkirsə, o xəstə həkimə müraciət etməz. Gəlin doğru danışaq. Səmimi və doğru danışır. Üzr istəyirəm, 2-3 paçka yoxsa dənə çəkirsiniz? 2-3 paçka yoxsa dənə? Dənə, doktor, dənə. Dənə. 2 dənə. Onda sizə heç bir müalicə lazım deyil. Siz müalicə olunan tabakomaniya deyirlər. Siqaret çəkənlərin 88% heç bir müalicəsiz onu tərk edə bilirlər. Əgər qarşıya məqsəd qoyulubsa, bu çox önəmli məsələdir. Qarşıya məqsəd qoyulmalıdır. Məqsədə çata bilmirsə, onda söhbət siqaret çəkmədən gedir. Onda həkimə müraciət etmək olar. Sizə həkim lazım deyil. Sizə uzaqbaşı, bir dəqiqə, uzaqbaşı siz mənə yanıma gələ bilsəydiniz, mən sizə bir dənə dərman deyərdim, ona əvəzedici terapiya deyirlər. Əvəzedici terapiya siz gedərdiniz, nikotini əvəzədən dərman qəbul edərdiniz və vəziyyətdən çıxardınız. O ki, qaldı, deyirsiniz, qohumum narkomandır, narkomana, əgər iynə vuran narkomansa, nəşət çəkən narkomansa, ona mütləq həkim narkoloqun yardımı lazımdır. Özə bayaq dediyim kimi 2 il ərzində müalicəsi lazımdır. Məsələn, misal çəkimizsə ki, şəkərli xəstə ömür boyu dərman içir. Vərəmli xəstə 11 ay müalicə olunmalıdır. Bu qəbul olmuş qayda belədir. Və yaxud da epilepsiyası olanlar, onları 5 il müalicə qəbul etməlidir. Bəs narkoman nə qədər qəbul etməlidir? 2 ildə. 2 ildə müalicə olunmursa, bu adam 10 ili, 20 ili, 25 ilin xəstəsi mənə müraciət eləyir. Deyirəm, qardaşım, sən 15 ildir, 20 ildir narkotikmədə qəbul edirəm. Nə qədər səqəstəşdən? 3 qutu, 4 qutu, 5 qutu. İçib dərmanlar qəbul edib, psixoaktiv dərmanlar, narkotikmədə qəbul edib, hamısını qəbul edib, metadona qədər, bilənlər bilir, tramala qədər. Bunda polinarkomaniya deyirik biz ona. Yəni, biri var bir narkotikmədə qəbulu, biri var bir neçə narkotikmədən qəbulu var. Hər narkotikmədə bunda iz qoyub, asıllıq verib, fəsad verib gedib. İndi də qəbul edir. Deyirəm, heç olmasa bu yolu geri qayıtma, sən 2 il vaxtla, 3 il vaxt lazımdır, onu etmək istəmir. Elə bilir ki, bir dəhə müalicə ilə bu qutaracaq. Qutara bilməz. Mümkündür. Yəni, bu konkret müalicə müddəti var ki, bu müalicə müddəti ərzində getməsə narkoloqun yanına, bu müalicə kursunu təyin eləməlidir və bu əsasında siz müalicə almalısınız. Amma qaldı siqaret çəkmək məsələsində, Elvin bəy, mən həkimimizin sözlərini qatırıram tam. Yəni, gün ərzində 2-3 siqaret çəkirsinizsə və 3 il cəmi cümlətən siz siqaretdə istifadə edirsinizsə, siz bunu çox qətiyyətlə ata bilərsiniz. Mən sizə bir nümunə verəcəm, yəni öz ailəmdən. Mənim atam 50 ilə yaxın siqaret çəkir. Və cəmi həkimin bugündən sonra sənə olmaz sözü ilə deyəcək. Bəli.
Və axırıncı çəkdiyi siqaret də biz bağlı evə qoymuruq. Murad, o sözü öz atam barəsində də deyə yəni, bilərəm. Yəni, burada bir iradə lazım sadəcə olaraq. Yəni, insanın iradəsi olsa bunu eləyə bilər. Siz düşünmüyün ki, siz artıq bunun xəstəsiniz, siz düşünmüyün ki, siz artıq buna düçar olmuşsunuz. Siz hələ ki, məsələnin başlanğıcındasınız. 2-3 siqaret ilə, yəni bunu tam iradənizlə aradan qaldıra biləcəksiniz. Qaldı ki, sizin qohumunuza və narkoloq məsələsində mütləq müalicə lazımdır. Əgər bizim mütəxəssisimizin sizə köməyini dəyməsini istəyirsinizsə, Zəvrun ilə hazır bir daha bizim telefona 0-24-244-11-99-a əməkdaşlarımız onun məhz əlaqə telefonlarını verəcəklər. Bir özün də qəbuluna gedin, bir sizi yoxlasın, əslində, bir baxsın, Murat, görsün, neynəmək lazımdır. Telefon zənglərini görürük ki, anonimliyi də qorunur, bunu da mütləq qeyd edək. Yer gəlmişkən, anonim istəsə zəng eləyə bilərsiniz və adınızı söyləməyə bilərsiniz. Bu imkanı verir. Çox gözəl yadınızsa, bağışın istəyirək, güclə sözü kəsim. Demək, mənim işlədiyim yerin adı nədir? Anonim narkoloji müalicə məsləhət kabinetidir. Biz heç bir sənəd tələb etmirik, heç bir sənəd. Qorxmaq lazım deyil. Yəni, anonim müalicə olunmaq mümkün deyil. Bakıda və rayonlarda müraciət edirlər. Anonim dövlətin tibb müəssisəsidir. Müraciət edib, oradan yardım almaq olar, ya məsləhət almaq olar. Ya, məsəl üçün, uşaqdan şübhələnən sizə bağışlayın, Haşa məclisdən CD-in götürüb bizim yanımıza gətirməklə test qoyub 2 dəqiqənin içində deyə bilər ki, bu narkotik maddə qəbul edir, yoxsa qəbul etmir. Əgər qəbul etsə, məhz hansı narkotik maddədən qəbul edir? Mən birazdan sizdən hansı narkotik maddə keçdiniz bu məsələyə, mütləq soruşacağam, amma bir zənginiz var. Deməli, ağlınızda olsun, katsomaniya. Bu, bildiniz nə deyirəm? Bu, bundan azad olmağın yolları və valideynlər, xüsusilə kiçik yaşlı uşaqlar, hansı ki valideynlər o məktəbdə, məhəllədə, haradasa bunun bir dəfə dadına baxıb və sadəcə olaraq, yəni bunun nəyəsə pulu çatmır və bundan istifadə edərək, mən çox şahid olmuşum xaricdə, yəni çox insan bunun, çox uşaq, balaca uşaqlardır. Azərbaycanda da var və bununla bağlı mənim bir məqaləm də var idi. Bundan danışacaq birazdan, bunu soracaqam sizdən. İndi Talib bəy telefon xəttindədir, bir cavablandıraq, sonra davam edəcəyik. Alo. Alo. Alo, salam, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Talib bəy, buyurun. Salih bəy, buyurun. Sizin narahat edən yardımlıdandı. Narahat edən siz gətirəyəm, buyurun. Baş verəm. Həkimə sualım var, bir dənə. O həkimə demək istəyirəm, doktora demək istəyirəm ki, doktor, siqaret barəsində mən mərkəmanlıq ilə mövzuyə mən də qoşulmaq istədim. Bu siqareti tərk etmək üçün nə eləmək lazımdır? Bu qanıma yeridir, bunu mən qanımdan da analiz bir neçə dəfə vermişəm. Alo. Qan verməklə ondan xilas olmaq olmaz. Onun üçün əvəzəci terapiya deyirlər. Siqaretin tərkibində 4000-ə qədər zəhərlə və zərərli maddə var, onların içərisində bir narkotik maddə, o da nikotindir. Həmin dərmanda nikotin olduğuna görə azalan dozada verir, həkim təyin edir. Və xəstədən vəziyyətdən çıxmasına kömək eləyir. Abses sindrom deyək də, o diskomfort yaradır, narahatçılıq yaradır, əsəblik yaradır, dişi başı laxlayır, gecə yata bilmir, bütün əhval-ruhə dəyişir, tək siqaretə görə, təxminən 2 aya qədər davam edir o. Amma biz dərman təyin edəndə 2 həftə tamamilə bəs eləyir, hətta 1 həftə də bəs eləyir. Yəni, belə anladım, istənilən siqaret aludəçisi, əgər bu konservativ müalicə ilə yalnızca müraciət eləsə, bunun üçün 2 həftə ərzində özü ambulator, heç yerə yatmaq lazım deyil. Ambulator gəlib getmək üçün müalicə olunsun, cəmisi 5 gün gəlmək, 10 gün gəlmək kifayətdir ki, biz onu kompleks şəkildə müalicəyə, yəni ki, həm qaraciyərini, ürəyini, sinir sistemini, bir dənə sual verəcəm. Depressiyasını müalicə etmək fonunda siqaretə tərcidə çox gözəl effekt verir. Bir sual verəcəm, deyirəm ki, birinci adam bunun artıq fikirləşib bu sual ki, siz deyirsiniz ki, məsələn, hansı dərman verəcəyik və bununla artıq uzaqlaşdıracaq siqaretdən. Həmin dərmana qarşı aludəçilik yarana bilir. Qətiyyən. Onu yüzlərlə, minlərlə dəfə ölçü-biçə eləyiblər, o heç bir asıllıq vermir, özə qısa müddətə verilir. Asıllıq verən dərman uzun müddət qəbul etmək lazımdır. Burada cəmisi 2 həftə kifayət eləyir ki, hətta onun plasteri var. Heç mədə bağırsağa getmir, oranı da körəmir. Amerikan sıxımdan çox sevirəm o dərmanı. Yapışdırırlar dəriyə, tüsü istəyə. O, əvəzəci terapiyadır. Yadından çıxdı, qəbul etmədi, söhbəti olmur. Xəstə daim qana sorulur və xəstəni siqaretdən uzaqlaşdırır. O şiqal narkotik maddiyə. Narkotik maddiyə bundan ağırdır. Narkotik maddədə mütləq həkim yardımı lazım, mütləq. Siqaretdə mən dedim, 88% özü tərk edir. Amma narkotik maddədə, alkoqalizmdə mütləq. Mütləq, narkoloq, ixtisaslı həkimin yardımı lazım. Əks halda xəstə vəziyyətindən çıxa bilməz, təkrar 3 aydan, 5 aydan sonra təkrar ona gedib düşə bilər. Ona görə də demirəm, mənim yanıma gəlin, gedin narkoloq yanına. Elə bir adam tapın ki, elə bir həkim tapın ki, onu ürəyə yanan həkim olsun, ona kömək eləsin. Çox az vaxtımız var, bir neçə dəqiqəmiz var.
taksomaniya ilə bağlı. Mən bu kleynəmək arasında. Balca-balca uşaqla görürsünüz ki, harda bir küncdə, ağac dalında falan əllərində kloqla maşallah hər yerdə hardansa tapırlar bilmirəm. Bir-birlərini öpürlər. Narkotik maddə bahadır. Narkotik maddə əldə etmək bahadır. Amma olur mu? Amma dərmanlar ki var, hansı ki dərman toksikomaniyası deyirik, ya da kley deyirik, orta məktəb şagirdlərinə ata-anas verir də 1 manat, 2 manat, 3 manat verir. Ona görə o dərman, o kleyi ya həmin dərmanı alırlar, qəbul edirlər, bir müddətdən sonra onsuz yaşaya bilmirlər. Ağrıyırlar, narahat olurlar, əsəbləşirlər, nəyirlər. Bu nəyəcək onlara? Əgər uşaqlar bizə baxırsa, bu dərs olsun. Nəyəcək onlara? Valideynlərə dərs olsun birinci, sonra uşaqlara dərs olsun. Çünki ana nəzarət etməlidir, onun paltarla sigareti gəlir, yoxsa gəlmir. O niyə özünü belə aparır? Axı belə deyildi. Niyə gecə yatmır? Niyə yuxusu dəyişib? Yuxu ritmi niyə dəyişib? Niyə əsəbləri pozulub? Səbəbi? Ola bilər nevroloji pozunluq, o keçid yaş dövrlərində olur elə şeylər. Amma bizdən bəlkə Allah eləməsin, bu siqaret çəkir, nəşə çəkir və yaxud da dərman atır. Çox xarakterik şeylərdən biridir. Onun üçün də nə yaxşı olardı ki, həkimlə mənim telefonumu götürüb mən verə bilmərəm, çünki reklam olar. Əlaqə saxlayardı. Heç olmasa məsləhət alardınız, ya da gətirərdiniz həmin xəstənin gəlsə. Gəlməsə, bağışlayın, CD-ni gətirin, müayinə edək və sizi də o intizardan qutaraq. Aydındır, minnətdarıq sizə fikirləriniz üçün. Bilirsiniz, vaxtımız çox azdır və biz çalışdıq ki, bir dalca nəsə məlumat verək və mən gələn zənglərdən bizim əməkdaşlarımız bizə deyirlər və ümumiyyətlə, reaksiyalardan, suallardan belə aydın olur ki, haradasa doğru bu məsələdə, doğru informasiyanı, doğru təbliğatı tapmışıq deyəsən. Yəni ki, eləmə eləməyəcək, bu ilə qutarmır. Yəni bu həll deyil, amma deyəsən doğru üçün tapmışıq. Mən istəyirəm sizi bir daha dəvət eləyəcəyik bura. Sizə minnətdarıq, dərin minnətdarıq. Biz sizə hər zaman görmək istəyirik burada. Sağ olun, və təşəkkür. Son olaraq bir müraciətiniz varmı? Çox bir saniyə vaxtınız var. Ata-analara deyirəm, xüsusilə analara. Ata gedir, çörək qazanacaq. Ana, daim uşağın yanında olur. Əvvəla, ata da həftədə bir gün heç olmaz, uşağına yerə vaxt ayırsın, vaxt. Uşağa pul vermək, onu cibinə pul qoyub, mənim atamdır, mənim oğlum qoy belə yaşasın, mən əziyyət çəkməsəm, o çəkməsin, olmaz. Siz onu psixopat kimi böyüdərsiniz, başınıza bəla eləyərsiniz, uşağa da xəstə eləyərsiniz. Sabah üçün o həyatın mübariz siz uşağı yetişdirməsəz əgər, hələ baxam yetişdirsəz, qəyyumluqda yetişdirsəz. Sabah üçün o sizin başınıza bəla olacaq, özü də belə çətin məqamlar üçün çıxa bilməyəcək. Uşağınızla məşğul olun, uşağınıza fikir verin. Oxumağına, əyin başına təhsə yox, davranışına, həyatda niyyətinə, arzusuna fikir verin doktor, və marifləndirin. İndi bizim sujetə keçəcək, qonağımız Asif Kəngərli idi. Sujeti izləyib qaydıraq studiyaya. Minnətdarıq. Çox sağ olun, doktor. Uşaqlarda anadan gəlmə, doğuşdan sonra yaranan yırtıqlar problemi günü-gündən artır. Üstəlik, balacalar əməliyyatdan sonra da yırtıqla üzləşirlər. Çarə nədir? Bunu Medix Hospitalda çalışan peşəkar həkimlərdən biri olan Elmir Əskərov cavablandırdı. Yırtıq xəstəlikləri həm anadan gəlmə ola bilər uşaqlarda, həm də daha sonradan yaranan problemlər ola bilər. Yırtıq nə deməkdir? Yəni, bədənin zəif nöqtələrindən, qarın içi orqanların peritonla birlikdə o zəif bölgələrdən dəri altına çıxması durumudur. Yəni, bu durumda normal anatomik, vücudun anatomik qurğusu dəyişikliyə uğrur və ya pozulur. Bu yüzdən bərabərində ciddi problemlər çıxarda bilər. Bu yırtıqlar bir çox bölgədə mövcud ola bilər. Biz ən çox rastlanan şəkillərinə deyinəcəyik. Ən çox rastladığımız yırtıqlar qasıq yırtıqlarıdır. Qadınlarda daha sıx gördüyümüz femoral dediyimiz bud yırtıqlarıdır. Sonra göbək yırtıqları mevcuddur. Epigastrik dediyimiz ağ xətt yırtıqları vardır. Bundan başqa bir də mevcud əməliyyatdan sonra əmələ gələn insizyonel hernia dediyimiz, yəni əməliyyatdan sonra əmələ gələn postop yırtıqlardır. Bunu bildirmək istəyirəm ki, yəni bir çox insan, özəlliklə böyük cərrəsi uşaqlar üçün də o əməliyyatları düşünür. Yəni bu tip olaraq doğru deyildir. Nədən deyildir? Çünki uşaqlarda yırtıqların əmələ gəlmə səbəbi çox fərqlidir və bunlarda periton uzantısı olan prostatus vaginalis dediyimiz o periton uzantısı
açık kaldığı için organlar, özellikle omentum ve bağırsaklar kasık kanalını takip ederek hayalığa inmiş olur. Ve bu uşakların ameliyatında uşak cerrahları meşgul olur ve sadece o prosesus vaginalis'i bağlamakla, yani o peritonun kanala inen yolu bağlamakla bu ameliyatları etmiş olurlar. Yani herhangi bir yırtık plastikasına ihtiyaç olmadan. Ama büyüklerde yırtık emele gelme mekanizması tam farklıdır. Çünkü büyüklerde sonradan emele gelen yırtıklar dediğim gibi karnın o zayıf noktalarından, ki kasık bölgesi de bu zayıf noktalar içerisindedir, karın içi basıncın etkisiyle ve o zayıf noktalardan yağ dokusunun, omentum dediğimiz böğüp iliğin ve bağırsakların veya mesanenin herhangi bir organın dar altına çıkma durumu olur. Bu yırtık birçok hastalara başvurduğunda doktor bu bende var, hiçbir şey elemir veya hırda bir yırtıktır değiller bu hastalar, ama bunu bilmeleri lazımdır ki böyle yırtıklar hem estetiği bozmakla birlikte problem olabilir, ama en önemli korktuğumuz şey yani boynu daha dar olan yırtıklardır. Çünkü bu boynu daha dar yırtıklardan eğer bağırsak veya diğer organ sıkışarsa 6-8 saat sonra geri dönüşümsüz bir proses olur. Yani bu bağırsakların beslenmesi, kanlanması pozulara, o beslenmesi bozulan bağırsak orada nekroza dediğimiz, yani çürümeye yol açabilir. Ve bu kez biz sadece yırtık ameliyatı değil, büyük bir ameliyat, yani bağırsak rezeksiyonuna kadar geleceğimiz bir ameliyat icra etmek zorunda kalabiliriz. O yüzden yırtığın mevcudiyeti normal değildir ve kesinlikle tek çaresi ameliyatla ortadan kaldırmaktır. Artık günümüzde ameliyatlar sadece açık ameliyatlar şeklinde değil, ulusal bir konsensusla da özellikle tekrarlanmış ve iki taraflı kasık yırtıklarının da laparoskopik, yani kapalı yöntemlerle ameliyatları mevcuttur ve çok başarılı bir şekilde icra edilmektedir. Sadece bu yırtıkların değil, aynı zamanda göbek yırtığının da diğer yırtıkların da kapalı yöntemlerle ameliyat olması lazımdır. Birçok insanlar yırtıklarda bu kullandığımız yamanı, yani grefti maddeni onlarda farklı değişiklikler töredeceğini inanırlar ve bundan vazgeçirler ve bunu bildirmek isterim ki koyduğumuz o yama halk arasında setka diye bilinir. O setka vücudun anatomik yapısına yardımcı olur. Yani anatomik o bölgenin berkimesine yardımcı olur. Bu yüzden vücut için herhangi bir zararı yoktur. Yani düzgün ameliyat olduğu zaman veya enfeksiyonsuz bir şekilde ameliyat olduğu zaman hiçbir şekilde vücut için zararlı olmur. Orada bir yabancı madde olarak vücudun o bölgesinin daha da möhkemlenmesine sebep olur. Birçok zaman hastanın durumuna göre ameliyattan sonra eğer o insizyon dediğimiz o yara ya doğru dikilmeme sebebinden veya ameliyattan sonra gelen enfeksiyondan kaynaklanan veya hastalarda şekerli diyabetin olması, uzun süreli açlık durumu, herhangi bir xərçəng xəstəliyinin mevcudiyyəti, bədənin zəif bəslənməsi durumunda bu yaralar fasciya düzeyində açılarak əməliyyat sonrası yırtıqların əmələ gəlməsinə səbəb olur. Bu əməliyyat sonrası yırtıqlar həm bağırsakları və ya diğer orqanları içine alarak həm xəstədə estetik görünümə səbəb olur, eyni zamanda xəstədə o bölgədə rahatsız edici bir şişkinliyə nədən olur. Ve bunların da tek çaresi o ameliyat sonrası yırtıkların uygun bir şekilde ameliyatıdır, tekrar ameliyatıdır ve oranın mümkünse graft dediğimiz o yamayla tezden plastikasını elememizle sonuçlandırılır. Sihatinizde yaranan her bir probleme göre Medix Hospital'a müracaat edebilirsiniz. Təcrübəli həkimlər modern avadanlıqlarla sizi sağlamlığa qovuşdurmaq için çalışır. Reklamlar bitti, anonsları bir daha izlediniz. Mən bir daha geydirim ki, bayağı mövzuyla bağlı zeynilər müraciətlər hədinə çoxdur. Biz yenə dərk edəcəyik, Asifdən gəldim bura. Deməli, Azərbaycanda bu rəsmi statistikanın 28 min qeydiyyatlı olan
psixoaktiv maddə qəbul edici var. Və təsəvvür edin ki, əhali arasında bir xəstələrin, yəni ümumi sayını tapmaq üçün elə bir ona vursaq 280 min. Kifayət qədər, bəli, bütün ailələrdə kifayət qədər səs doğuracaq bir problemdir. Heç kəsə arzulamır belə bir problemi ailəsində yaşasın. Əziz valideynlər, övladlarımıza qarşı gəlin diqqətli olaq, fərqi yoxdur, neçə yaşı var, hansı müddətindən olur olsun. Düşünürəm ki, bütün valideynlər həssas olmalı və diqqətlə yanaşmalıdır öz övladlarına qarşı. Doktorumuz da az öncə qeyd elədi ki, hər hansı bir dəyişikliyi belə deyək, çoxdan bəridir. Sanki övladınızı indi tanımırsınız. Əvvəlki kimi deyil, nə isə bir şeylər baş verir. Bax, belə bir hadisə varsa sizin də evinizdə övladınızla bağlı mütləq bunun üzərinə düşünün. Ya bir dostcasına söhbət, ya da ki ola bilər bir həkimlə məsləhət eləyə bilərsiniz ki, bunu necə aradan qaldırmaq olar. Mütləq övladlarınıza qarşı diqqətli olun ki, belə bir yolu seçməsinlər. Bu diqqət əslində bilirsiniz necə gəlir? Övladınızla dost olmağa çalışın, çünki yalnız düşünməsiniz siz nə isə əldə edə bilərsiniz. Yəni müəyyən qadağalarla, müəyyən və yaxud da yəni o sizdən hansısa bir məqamı gizlətməsin. Falan, hə, buna elə bilməyəcəksiniz. Mən istəyirəm digər həkimimizi bura dəvət eləyək. Amma əvvəlcə bir sponsorlarımız var, əsas sponsorlarımız var. Bəli, hazırda Lor Hospital barəsində tamaşaçılarımıza məlumat verəcəyik. Və mən söyləyim ki, ən yüksək VIP xidmətinin zəmanətini verən Lor Hospital, yəni qulaq, burun, boğaz klinikasıdır. Müasir standartlara cavab verən geniş profilli poliklinika şöbəsi, eşitmə mərkəzi, səs mərkəzi, yuxu laboratoriyası, loqoped, kardiologiya, endokrinologiya, ultrasəs müayinəsi, rentgen, kompüter tomoqrafiya, qulaq, burun, boğaz, baş, boyun, plastik, estetik, rekonstruktiv cərrahiyyə şöbələri fəaliyyət göstərir. Müayinə və müalicələr isə Türkiyədə təhsil almış yerli uzman həkimlər tərəfindən, eyni zamanda Türkiyədən, Almaniyadan və Gürcüstandan dəvət olunmuş həkimlər tərəfindən yüksək səviyyədə aparılır. Stasionar bölümündə isə bütün növ qulaq, burun, boğaz problemləri açıq endoskopik və mikroskopik üsulla icra olunur. Səs, nəfəs alma, eşitmə və digər qulaq, burun, boğaz problemləri olanlar. Lor Hospital sizin xidmətinizdədir və yüksək xidmət görə bilərsiniz Lor Hospitala buyurmaqla. Nömrələri isə iri-iri görürsünüz. Çox rahatlıqla mən də şifayı səsləndirəcəm sizin üçün 012-564-5333, 052-242-20-70. Bakı şəhəri Əhməd Rəcəbli küçəsi 19K isə Lor Hospitalın ünvanıdır. Buyura bilərsiniz, öz problemlərinizin həllini tapa bilərsiniz və bu arada koxlear implant barəsində bir qədər sizə məlumat vermək istəyirəm. Koxlear implant barəsində əslində efirlərimizdə dəfələrlə sujetlər təqdim elədik. Bu cərrahi əməliyyatları keçən valideynlərin sevincini sizinlə paylaşdıq ki, övladlarının eşitməsini duyan valideynlər nə qədər xoşbəxt oldular, nə qədər şad oldular. Sizin də əgər övladınızda belə bir problem varsa, Lor Hospital sizə kömək eləyə bilər. Bera testindən keçəcək övladlarınız və Bera testi nədir desəz, övladlarınızın eşidib-eşitməməsini yoxlayırlar Lor Hospitalda mütəxəssislər və ardından əgər ehtiyac duyurlarsa, övladınız koxlear implant olunur. Yəni, qulaq daxilinə bir cihaz yerləşdirilir, övladınız əvvəlki kimi eşitməsini bərpa eləyir və belə deyək, ətrafdakı səsləri duya bilir. Siz də çalışın, övladınızın problemi varsa, vaxtında üzərinə düşünün. Çünki sonradan bu sizin övladınızda nitq problemlərini gətirib çıxara bilər. Əgər bu problemlərinizi həll eləmək istəyirsə, buyura bilərsiniz. Lor Hospital xidmətinizdədir. Bax, belə, günün digər mövzusu isə baş, boyun patologiyalardır. Xüsusən uşaqlarda. Anadan gəlmə patologiyalar, bunların aradan qaldırılması. Mən istəyirəm ki, digər qonağımızı bura dəvət edək. Bu, əslində bu mövzulə bağlı suallarınızı ünvan edə bilərsiniz. 024-244-1199 bizim telefonumuzdur. Bir çox insan soruşur ki, məhz Asif müəllimlə necə əlaqə saxlamaq olar həkimimizlə, Asif Kəngəlimlə, narkoloqla. Zəvrun elə eyni nömrədən əməkdaşlarımızdan soruşa bilərsiniz. Mən isə indi Xəyal Aşurəliyevi, üz çənə cərrahına, plastik cərrahə mən dəvət eləmək istəyirəm bura. Sonra söhbətimiz davam edəcək ona. Buyursun. Hoş geldiniz doktor. Yes. İşler necədir? Sağ olun, yaxşı olasın. Sizdən necədir? Mən də salamlayıram, fürsətdən istifadə edib. Dəvətin üstündə ayrıca təşəkkürümü bildirirəm. Çox sağ olun. Əyləşin, zəhmət olmasın. Və valideynlərə mən səslənmək istəyirəm. Övladlarınızda bu problemlərdən əziyyət çəkən, ümumiyyətlə, övladlarınız bu problemlərdən əziyyət çəkirsə, qom qardaşda kimdəsə varsa bu problemlərdən əziyyət çəkənlər və kimə müraciət edəcəyinizi, necə müraciət edəcəyinizi, nə edəcəyinizi bilmirsinizsə, diqqətli olun. İndi söhbətimiz başlayacaq və bu məsələlərlə bağlı istənilən suallarınızı cavablandırmağa hazırdır bizim xəyal həkimimiz. Doktor, bu problemlərlə doğulan insanların sayı
belə deyək, bir statistik göstərici falan, belə bir nəsə bir özünüz üçün bir yox hamısını, bir cədvə nəsə indiyə qədər olunmu? Statistik göstəricilər nə deyir? Baş boyun patologiyalarına doğulan insanlar neçə faizdir, çoxdur mu? Ümumiyyətlə, baş boyun anadan gəlmə qüsurlarının arasında ən çox təşkil edən qüsurlardır. Təkcə, qurdağızlıq, doşan dodaqlıq yox, ümumiyyətlə, bütün sindromlarla əhatə edən xəstəliklər nəzərdə tuturam. Bunlara qurdağızlıq, doşan dodaqlıq daxildir, bunlara Franceschi sindromu daxildir, Pson papilla lök sindromu və s. sindromlar daxildir. Amma statistik baxımdan anadan gəlmə qüsurlarının içində ikinci, üçüncü yerdə duran patologiyalardan biridir. Baş boyun patologiyaları. Əsas ikinci, üçüncü. Valideynlərimizə bir daha deyək ki, birazdan belə deyək, roliklərimizi də göstərəcəyik sizə ekranda. Əgər övladlarınızda belə bir problem varsa, 024-244-1199 nömrəsi aktivdir. Buyura bilərsiniz, doktorumuz sizin suallarınızı cavablandıracaq. Belə halların müalicəsi, belə halların ardından qaldırılması üçün, ümumiyyətlə, valideynlər, məsələn, bir çox problem var ki, məsələn, deyilər ki, anda olan kimi nə qədər tez bir müddətə elədiniz, daha xeyirlidir. Belə hallar, elə məsələn, götürək doşunu dağlı, qurdağazlı və yaxud ümumiyyətlə, digər hər hansı bir patologiya, bunların aradan qaldırılmasını siz hansı yaş dövründə məsələn görürsünüz valideynlərə? Bilirsiniz, biz bu qurdağazlı doşunu dağlı mövzusu ətrafında bir dəfə bəli, söhbət eləmişdik. Ona görə sırf bu da bugün qurdağızlı doşan dodaqlıqdan danışmaq istəmirəm, amma sualınıza cavab olaraq bildirim ki, ümumiyyətlə anadan gəlmə yaranmış baş boyun patologiyalarının yerləşmə, yəni lokalizasiyasından asılı olaraq yaş dövrləri var. Məsələn, deyim, qurdağızlı doşan dodaqlıq 6 ayından başlayır 18 yaşına kimi damaq yarığında nəzərdə tuturam, aradan qaldırıla bilər. Məsəl üçün makrostomiya var, orada şəkili var idi, bilmirəm. Göstərəcəklər. O da, əgər yumşaq toxumalardadırsa nə qədər tez olarsa o qədər yaxşıdır. Əgər problem sümüşdədirsə, məsələn, makrostoma adlanır bu, ağız yarığı, andan gəlmə yarığıdır. Yəni, biraz daha uzun yarığıdır. Məsələn, makrostoma təkcə, məsələn, bu şəkildə görürük, amma bir neçə sindromlarla əhatə olunur. Bura almazıq sümüyünün displaziyası və s. və s. Müəyyən formalarda özünü göstərir. Bəli. Amma, məsələn, yumşaq toxumadırsa nə qədər tez o qədər yaxşıdır, çünki yumşaq toxumadır. Əgər söhbət sümüşdən gedirsə, o zaman 16 yaşından sonra aradan qaldırılması daha məsləhətdir. Doktor, yaxşı olar ki, bir o sualımıza da cavab verəsiniz, ardından davam edəyək mövzumuza. Niyə olur belə uşaqlar? Niyə bu patologiya ilə doğulurlar? Bu, bilirsiniz, bu patologiyanın yaranı... Məsələn, irsilik var mı burada? İrsilik təbii ki. Burada irsilik faktorlar var, burada bioloji faktorlar var. Ananın hamiləlik dövründə keçirdiyi əsasən də birinci üç aylığında xəstəliklər. Burada fiziki faktorlar var, ananın hamiləlik dövründə aldığı travmalar, yıxılmalar, zərbələr və s. Burada kimyəvi faktorlar var, yəni aldığı hər hansı kimyəvi təsirlərdir. Belə deyək, ekologiyanın ciddi olması. Nəfəs almaqdan, havadan tutmuş hər şeyin təsiri var. Təbii, hər şeydən. Burada alkoholizm faktoru var, narkomaniya faktoru var, hər şey. Yəni burada nümunə olaraq mənə göstərim. Elə yaxşı oldu, narkomaniya faktoru da var. Deməli, bu xüsusilə də Sumqayıtlı bu zavodların belə deyək də bu qızğın vaxt, qızğın qəşəng işləyən vaxtında, bu xüsusilə sovet vaxtında, yəni bir çox yeni doğulan körpələrdə bu nəticələr qeydə alınırdı. Bəli. Yəni bir çox faktlar qeydə alınırdı. Yəni ekologiyanın çəkin olması faktor. Yəni eyni zamanda da bu Çernobıl ətrafında yaşayan cəmaatlar qeydə alınırdı və götürsək bütün radiasiya məruz qalmış yerlərdə bu olurdu. Deyirəm, ona görə doktorlar, adətən ginekoloq doktorlar hamilə xanımlara xüsusilə diqqətli yanaşırlar birinci trimestrdə. İstənilən doktorumuz danışanda bu birinci üç ay xüsusilə vurğulayır ki, həmin üç ay xanımlar xüsusilə diqqətli olmalıdırlar ki, gələcəkdə övladlarından hansısa bir patologiya, hansısa bir problemlər yaranmasın. Bunu belə problemləri ana bətnində hansı ayda müayinələrdən sonra üzə çıxarmaq olur? Yəni, bilmək olur mu ki, belə bir şey olacaq? Təbii, bunu 6-cı aylığından sonra müşahidə edir. 6-cı ayda artıq üzə çıxır, artıq görünür tam. Bəli. İzləyicimiz sual verir, deyir, boyun əydilik problemi də. Aiddir mi buna? Yoxsa bu doğularkən mi olan bir şeydir? Boyun əyriliyi ola bilər anadan gəlmə olsun, çox güman ki, anadan gəlmə olsun. Onun səbəbi muskulus sternokleidomastoidoz deyir, göz körpücü məməyə bənzər əzələnin patologiyasıdır. Muskulus sternokleidomastoidoz əzələsinin, yəni göz körpücü məməyə bənzər əzələsinin patologiyasıdır. Və ya fəqərlərlə bağlı olan bir patologiya ola bilər boyun əyriliyi. Aha, fəqərlərlə bağlı. Yaxşı ki, demədin, necə əzbərləmişsiniz? Yo, məlumdur, illər. Yəni, illərlə təbii döyüblər. Mən istəyirəm ki, telefon nömrənizi xatırladım. 024-244-1199 bizim telefonumuzdur. Baş boyun patologiyalarına danışırıq. Qonağımız Ülkənə cərahıdır, plastik cərahıdır. Xəyal Aşır Əliyevdir və eyni zamanda suallarınızı ünvanlasanız bizə Facebookdan və onu da səsləndirib cavab ala bilərik sizin üçün. Yetər ki, bir müraciət edin və sual verməkdən çəkinməyin. Bayaq əslində
bu anonslar gedərkən biz burada öz aramızda verəndə müzakirə edirdik bu baş boyun patologiyaları məsələsinə. Deyək ki, məsələn, hər hansı bir məsələn, ən çox üzləşdiyiniz baş boyun patologiyası hansı? Ən çox belə deyək, ümumiyyətlə baş boyun üst çənə nahiyəsinin patologiyaları bölünür anadan gəlmə qazanılmış. Anadan gəlmələr ən çox üzləşdiyimiz təbii ki, qurdağızlı qoşan dağılır. Ən çox anadan gəlmə. Bir böyük bir patologiya baxımından qurdağızlıq doşanlı dağılır. Məsələn, ora sindromlar daxil eləyə bilərik. Məsələn, sindrom Pierre-Robin sindromu deyərik. Ora qurdağızlıq da daxildir. Aha. Ora ağzın çənin inkişafdan qalması da daxildir. Bunlar hamısı bir yerdə eyni vaxtda. Sindrom dedikdə təbii ki, bir neçə xəstəliyin bir yerdə. Məsələn, Kalaboma sindromu deyərəm ki, makrostomiya da ora daxildir. Almazlıq köpüsünün bağlanması da ora daxildir. Toys, displaziyası da ora daxildir. Qulaq dəliyinin qapanması da ora daxildir. Sindrom dedikdə bir neçə xəstəliyin bir yerdə. Eyni vaxtda. Eyni vaxtda. Yəni sindrom təbii ki. Amma onu danışırıq ki, bir çox belə deyək ki, məsələn, patologiya ilə doğulduğu uşaq. Valideyn gördü ki, bu valideyn birinci növbədə çarəsizliyi belə deyək. Şok yaşayır. Bir quyuya düşür, çarəsizliyə düşür ki, mən nə edəcəm? Bu uşaq ömür boyu şikəst qalacaq. Amma gəlin indi biz sizi bura dəvət etdiyimiz məqsədimiz budur ki, bu şikəst qalmayacaq. Münasir tip buna imkan verir ki, yəni baş boyun patologiyaları bu problemlər aradan qaldırılsın. Yəni istir qazanılsın, istir anadan gəlmə olsun. Aradan qaldırılır, tamam qaldırılır. Elə mi? Təbii ki. Bu vəziyyətdən asılı olmayaraq vəziyyətdən asılı olmayaraq aradan qaldırılır. Yəni patologiyanın ağırlığından asılıdır, amma məsələn 10 il, 15 il bundan qabaq təbii ki, belə uşaqlar körpələr uşaq evlərinə verilirdi. Amma çağdaş dövrümüzdə məsələn internet vasitəsilə, jurnallardan, qəzetlərdən bütün xəstəlik haqqında məlumat almaq olar. Məsələn, bu patologiyayla doğulmuş uşağın anası zaten 4-5 ay doğulmamışdan qabaqdan məlumat olur bunu. Hı-hı. Uşaq doğulana kimi müəyyən profilaktik tədbirlər görür, təbii məlumatlanır. Və ya heç kənd yerlərində ola bilər, məsələn, uzi keçməsin ana, ginekoloji müayinədən keçməsin, doğuş zamanı müəyyənləşəndə baxın, sindrom Franceskidir. Ana normal uşaq gözləyir, amma doğulanda bu cür eybəcərlik görür, amma axtarış, yəni axtarı internetdən və ya digər vasitələri əl atıb axtardıqda bunların gözəl nəticələrini görə bilər. Doktor, ama burada problem hardan başlanılır həll olunmağa? Məsələn, bəy hansı vaxtından? Burada ən böyük problem görürsünüzsə gözün altında almazlıq, bəli? Franceski sindromu. Sindrom Franceski, bəli. Görürsünüz ki, məsələn, göz altında almazlıq qövsünün displaziyası, yəni sümüyün displaziyası nazil həkməşi deyək. Aha. Ən böyük. Məsələn, bu xəstə İndi bu xəstənin ağzasıq vəziyyətini görmürük, damaq yarığı ilə də müşahidə olunur bu xəstə. Bu xəstə qulaq qapanması ilə də müşahidə oluna bilər. Aha. Bu xəstə üzün bir hissəsində paralizi ilə də müşahidə oluna bilər. Yəni bu sadəcə yüngül bir formasıdır Franceski. Franceskinin çox ağır, indi axtaranlar internetdə görə bilərlər sindromu, çox ağır formalı olub. Tamamilə aradan qaldırmaq olurmu? Tamamilə aradan qismən aradan qaldırmaq olur. Qismən? Bu qismən. Sırf estetik problemdir, yoxsa ümumiyyətlə bu funksional bir problemi də gətirib çıxarır. Təbii ki, həm estetik, həm funksional problem. Həm i̇lk növbədə funksional. İlk növbədə amma bəli, sosial həyatın bərpası üçün estetik problemlər. Doktor, burada funksional hansı problemlər yaranır? Funksional məsələn, belə uşaq nəyə bilmir? Belə uşaq bəli, nəyə bilmir? Belə uşaqlar, məsələn, yenə deyirəm, bu indi biz gördüyümüzdür, bunun ən yaxşı formasında görünməyən problemlər var. Bunların məsələn damaq yarığı ilə müşahidə oluna bilər ki, qidalanması çətindir, nəfəs alması çətindir, danışmağı çətindir. Ondan da ən önəmlisi sosial həyatı bərpa eləmək çətindir. Yəni sosiallaşa bilmirlər bu uşaqlar. Cəmiyyətdir. Çox təəssüf ki, bizim cəmiyyətdə özündən bir balaca fərq edən insanları fikirlərini dışlayan cəmiyyətdir. Yəni bir balaca əgər problemi olduysa bəli, barmaqla göstəririk. Adi olaraq mən sizə xüsusilə deyim, bölgələrdə bu xüsusilə çoxdur. Eynəklə məktəbdə sinifdə oturanla eynəksizlərin arasında fərq edir. Bəli. Mən sizə yəni adi primitiv bir misaldır. Yəni sosiallaşma məsələsinə ən azından məsələn valideyn övladına uşaq nə qədər vaxtdan məsələn Mənim sinif yoldaşlarım humanist olublar. Yaxşı ki. Əslində, həqiqətən, Murad, çox yaxşı vurguladın. İndi, belə deyək, bağçadan çıxan körpələrimizə baxsaq, onların əksəriyyətinin gözündə eynək görərik. Və bunların, Murad demişkən, gələcəkdə sinif yoldaşları ilə yaşayacağı problemləri də görsək. Yaxşı olar ki, digər valideynlər bu sahədə də övladlarını maarifləndirsinlər. Yəni, kiminsə ola bilər, hansı bir qüsur ola bilər. Yəni, biz hətta gördüyümüz ciddi qüsurları ola bilər. Amma onları barmaqla göstərmək lazım deyil. Mən istəyirəm ki, deməli, belə uşaqlar, məsələ üçün, ən az bir patologiyadan doğmuş uşaqdır, anadan oldu.
deyək ki, hər hansı bir konservativ müalicə yetdi hamiləlik dövründə. Nəticədən asılı olaraq, bilmiyorum, ağırlaşma bir bacarlığın qalxdı və yaxud da ki, istənilən halda hər hansı bir patologiya var. Bunun əməliyyatı nə vaxtdan başlamalıdır? Əməliyyatı körpənin sümükdən dediyiniz ki, sümük olarsa, sümük bir sümük varsa belə deyək, əgər sümükdə defekt varsa zaten defekti bağlamırıq. Defektin üzəri sümük defekt damaq yarıqlarında sümük defektin üzəri yumşaq toxmalarla bağlanır. Defekt yenə də qalır. Məsələn, bu cür xəstələrdə bu cür deyək və ya bir burun əyriliyi deyək uşaqlarda. Məsələn, elə bir uşaq görməmişik ki, uşaq vaxtı rinoplastik əməliyyatı, bir plastik əməliyyat elətdirsin. Burun əməliyyatları 18 yaşında sümük tam formalaşandan sonra. Deməli, sümükdən asılı olan, sümükdən asılı olan problemlər sümük tam formalaşandan sonra sümük defektləri aradan və ya sümük problemləri aradan qaldırılır. Minimal yaş səviyyəsi var mı? Məsələn, minimal, minimal 16, minimal 16, 16-dan sonra valideyn gəldi, məsləhət görürsünüz. Bəli. Valideyn gəldi, uşağı gətirir ki, 5 yaş var belədir. Məsələn, 5 yaşı var, bir burun əyriliyi var. Məsələn, burunu niyə deyirəm? Çünki hamı bilir burun əyriliklər və ya burun deformasiyasını bilir. Məsələn, bu xəstəliklərlə hamı rastlaşa bilmir təbii ki. Bu sindromlarla hamı rastlaşa bilmir. Yəni, ona görə problem. Ona görə bəli, ona görə burun dedim, sümüklə bağlı bir problem dedim. Bəli, burun sırf 16 yaşından sonra sümük inkişafı yavaş-yavaş dayanır, ondan sonra artıq bəli burun əməliyyatı. Bu nədir doktor? Məsələn, bax belə hallar. Bu məsələn ilk öncə gərək bunlar deyərdim. Bu gün anadan gəlmə patologiyalardan əlavə qazanılmış patologiyalar haqqında da danışmaq istəyirdim. Qazanılmış, yəni böyüklərdə uşaqlarda ola bilər, uşaqlarda ola bilər. Bu qazanılmış tüpürcək vəzinin pleomorf adenoması, yəni tüpürcək vəzinin xoşxassəli şişidir. Bu tüpürcək qulaq altı qulaq ətrafı tüpürcək vəzinin qulağı. Tüpürcəyi ixrac etməyə yer tapmayıb içəridə şişməsi. Belə düzgünmü amma? Xeyr. Yəni tüpürcək kanalına aidiyyət olmayan bir xəstədir. Yəni tüpürcək vəzinin parenkimasının, yəni vəzin özünün problemidir. Vəzin özünün. Niyə qazanılmışdır? Məsələn, insan nəyə niyyət ki, bu olur? İnsan onun yaranma səbəbləri çox ola bilər. Onun yaranma səbəbləri qidalanma ola bilər, onun yaranma səbəbləri ekoloji ola bilər, onun yaranma səbəbləri travma ola bilər. Və ya nə ola bilər? Ağırlaşması nə ola bilər? Ağırlaşması böyüyüb indi təəssüflər olsun, şəkillərdə yoxdur. Ədəbiyyatlar qeyd eləyir bəli, yumşaq xoşxassəli şişlərin bədxassəlləşmə meyilliyini qeyd eləyir. Bu patologiyalarda da var məsələn. Bunu məsəl üçün pleomorf adenoma deyirik tüpürcək vəzini, məsələn bədxassəlləşməsinə silindroma deyə qeyd eləyirik. Və ya yaxşı əməliyyat olunmur, ikinci il residiv verir bədxassəlləşmə özəlliklərinə malikdirlər. Belə problemlərin müalicəsini necə aparırlar? Konservativ mi yoxsa əməliyyat? Yox, əməliyyat. Birbaşa əməliyyat lazımdır. Bəli, konservativ heç çünki vəzinin özü şişib. Artıq xoşxassəli bir törəmə əmələ gəlib, şiş əmələ gəlib. Və xaric etmək lazımdır. Onu bəli, parotektomi əməliyyatı aparıb onu oradan xaric etmək lazımdır. Və tüpürcək vəzinin patologiyanın ölçüsündən asılı olaraq ya tüpürcək vəzi tam çıxarılır və ya subtotal, yəni tüpürcək vəzinin patologiya olan hissəsi xaric olunur. Ekstirpasiyası gedir. Bir izləyicimiz yazıb ki, mənim deyir dişim ağrıyır, bundan sonra deyir çənəmdə deyir şiş əmələ gəlir. Şiş əmələ gəlib, çox böyük ehtimal onda limfadenit əmələ gəlib, adantogen mənşəli. Bir də qeyd edeyim, üst sənə nahiyəsinin patologiyaları adantogen qeyri-adantogen olur. Adantogen dişlə bağlı olan xəstəliklər. Qeyri-adantogen dişlə əlaqəsi olmayan xəstəliklər. Artıq bu da dişlə bağlıdır. Dişlə bağlı limfadenit ola bilər, limfatik düyünün şişməsi ola bilər və ya abses ola bilər, irinlənmiş abses ola bilər, flegmon ola bilər. Bunlardan dişlə bağlısır. Belə problemlər, yəni dişin problemi həll olunanda bunlar da sorulub gedir. Dişin yox, əgər şişkinlik, abses flegmon əmələ gəlibsə, üst sənə birbaşa üst sənə cərrahinə müraciət olunmalıdır. Əgər yüngül bir ona stomatoloq baxıb öz rəyini bildirməlidir. Burada stomatoloji müalicə ilə bunlardan qaldırmaq olarmı və ya olmazmı? Və ya sadəcə sırf bir şişdimi və ya irinlənmiş abses flegmonadır. Onu artıq stomatoloq özü təyin edə bilər. Eldar bəy yazıb ki, bizim uşaqda ağzı balacadır. Uşağın ağzı balacadır. Yaxşı açılmır yəqin. Onun yaşını bilmək istəyirəm. Bu patologiya sayılır mı ümumiyyətlə ağzın balaca olmağı ola bilər mi? Təbii ki, cərrahi üsulla. Əgər ağız balacadırsa, indi ola bilər onlara elə gəlir ağzın balacalığı, ona görə yaşını bilmək istəyirdim. Əgər yazmayıb, zəhmət olmasa əgər imkanınız varsa bir yaşı da yazın və ətrafı nə bilirsiniz onu yazın. Həkimə getmisinizsə, həkim nəsə deyibsə sizə və yaxud özünüz belə vizual görəndə nəsə seyirsinizsə bunu da yazın. Bu ətrafında bir söhbət aparaq. Bu ağız balaca olduqda, deyək ki, məsələn, yazana qədər bir balaca bundan sonra bu problemin aradan qaldırılmasında əməliyyat vacib olur. Əgər bu fakt, əgər bir narahatçılıq yaradırsa, qidalanmada falan... Təbii, yaradır da, yaradırsa yox, yaradır. Ağızın balaca olması təbii ki, qidalanmasını, nəfəs almasını, danışmaqını təbii ki, problem yaradır. Ağız balaca olduqda, belə davam eləsə,
yaşın az olmayanı bilmirəm. Bu danışıqda problem yaranacaq? Təbii, vaxt keçdikcə, uşaq böyüdükcə danışıqda ən öncəsi qidalanmasında, nəfəs almasında problem yaranacaq. Hı-hı. Nəfəs almasında problem yaranacaq. Aha, deməli, mən bir daha istəyirəm qeyd edeyim. Bizim mövzumuz anadan gəlmə, eyni zamanda qazanılmış, çünki artıq hər ikisini danışacaq. Baş boyun patologiyalardır. Qonağımız ülkənə cərrahdır. Söhbət nədən gelir? Bu el arasında qurd ağızlıq, dovşan dodaqlığından tutmuş, üzdə, boyun nahiyəsində, sifətdə, ətrafında olan bütün patologiyalar. Hansı ki, burada bütün qeyri-anormal hallar və bunu aradan qaldırılmasıdır. Əgər bu mövzu ilə bağlı sualınız varsa, canlı yayın vaxtını ünvanlayın ki, bizim həkimimiz buna cavab verə bilsin. 024-244-1199-dur bizim telefonumuz. Və bu nömrəyə zəng eləməklə siz Azərbaycanın hər yerindən hal-hazırda pulsuz tibbi məsləhət ala bilərsiniz. Qonağımız Xəyal Aşurbəylidir və Aşurəliyevdir və suallarınıza cavab verməyə, Aşurbəyli hardan ağlını gəlir? Və suallarınıza cavab verməyə hazırdır. İnternet səhifəmiz, Facebook səhifəmiz isə yaşamaq gözəldirdir. Oradan da yazın. Bayaqki Eldar müəlliməyə deyirəm ki, siz də ətraflı yazsınız, əla olar. Reklamlar. Studiya, mən gedirim ki, saat 4-ün yarısına az qalıb. Yəni, əgər zəng vurmaq istəyirsə, bir bacı cəhət olun. Və mövzu ilə bağlı soruşanda da ətraflı yazın. Məsələn, indi bayaq, ya da mən hələ səsəmir çıxmayıb. Yazdı ki, bəs belədir uşaqda bu soruşdur. Yaşını qeyd eləməmişdi, doktorumuz yaşını soruşdur. Bu arada, Lor Hospital, Medex Hospital, Suraxanı Tibbi Bərpa Mərkəzi bizim əsas sponsorlarımızdır. Hazırda isə Suraxanı Tibbi Bərpa Mərkəzi haqqında məlumat veririk. Əslində, məlumat verməyə ehtiyac yoxdur, amma deyəcəm. Deməli, Suraxanı Tibbi Bərpa Mərkəzi artıq hər kəs tanıyır. Bu, qədim suyun müasir möcüzəsidir. Suraxanı Tibbi Bərpa Mərkəzi Əmircanda, Səttar Bəhuzadə 12 ünvanında fəaliyyət göstərir. Burada təbii gürdü su vannaları mövcuddur və siz bir çox probleminizi gedib Suraxanı Tibbi Bərpa Mərkəzində aradan qaldıra bilərsiniz. Xüsusilə dəri problemi olan insanlar birbaşa təmas etdiyi üçün əsasən sizin üçün xeyirli olacaq və həkimlərin məsləhəti ilə təbii ki, bölgələrdən gedib müalicə olunmaq istəyənlər üçün tam ideal şərait yaradılıb. Yəni, narahat olun, gedib soyulayacaqsınız, yemək kimi gətirəcək, harada qalacaqsınız, stasionar palatalarda qalacaqsınız və tam əla şəraitdə qalacaqsınız. Mən bir daha qeydirmək istəyirəm, telefon nömrələri 452-0950 və 452-0951-dir. Suraxanı Tibbi Bərpa Mərkəzi, qədim suyun müasir möcüzəsi. Bax belə, indi bir zəngimiz var. Alo. Alo. Salamlayıram sizi də, qonağınızı da. Çox sağ olun. Sizin qonağınızı bir sualım vannamaq istəyirəm. Buyurun. Aha. Elə bil ki, mən uşağımda doğulanlar elə bil ki, damağı ilə ağzın arasında o ayrıcı hissə də elə bil, yarıq var. Yəni ki, çox körpə olduğuna görə hələ ki, məsələn, həkimə əməliyyata aparmamışam da, yəni deyirlər ki, əməliyyat olunmalıdır. Mən sadəcə olaraq bilmək istəyirəm ki, hansı vaxtdan o müalicəsinə başlayın və o əməliyyat konkret olaraq dəqiq hava olunsa daha yaxşı olar. Artıq sualınız varmı? Xeyr. Aydın. Belə halla rastlaşım. Minnətdar zənginiz üçün Gülnar xanım. Belə hal rastlaşım. Təbii söhbət damaq yarığından gedir. İndi necə tez-tez üzə çıxan bir şeydir mi bu? Tez-tez rastlaşdığınız bir şeydir mi? Qurdağızlıq, dovşan dodaqlıq mı? Yox, indi dediyi hal damaq yarığı deyil. Damaq yarığı qurdağızlıqdan gedir söhbət. Hı-hı. Damaq yarığı. Ondan gəlmə damaq yarığı var. Yəni el arasında qurdağızlıq sadəcə bu dəqiqə həmin terminlər istifadə O ifadələr qurdağızlıq, dovşan dodaqlıq ifadələri istifadə olunmur. Damaq yarığı və anladığım qədər ilə dodaq yarığı yox idi. Dedi ki, sadəcə damaqda. Yox, dedi damaqdadır, dodaq da. Damaqda idi, bəli. Damaq yarıqları adətən damaq yarığı yumşaq damağın və sərt damağın yarığı olur. Əgər söhbət təkcə yumşaq damağın yarığından gedirsə, 9-cu ayında bağlamaq olar xəstənin 9-cu aylığında. Bəli. Əgər ən tez 9-cu ayda. Bəli, damaq yarığı. Əgər tam yumşaq damaq və qismən sərt damaqdırsa, bunu da yumşaq damaqla bir yerdə sərt damağın həmin kiçik hissəsində bağlamaq olar 9-cu və ya 10-cu aylığında, 1 yaşına kimi. Əgər tam sərt damaq yarığı varsa, sərt damaq yarığı, o zaman iki mərhələdə aparılır. Birinci yumşaq damaq 9-cu aylığında, sərt damaq 1 yaş 6 aylığında aradan qaldırılır, sərt damağın yarıqları. Bir daha valideynlərimizə... Belə əməliyyatların... Buyur. Valideynlərimizə bir daha elan eləyək və əgər sualları olan varsa, vaxtında suallarını ünvanlasınlar. 024-244-1199 nömrəsi aktivdir, canlı efirimizin nömrəsi və baş boyun patologiyalarından danışırıq. Həm anadan gəlmə, həm də qazanılmış.
Yəni qeyri-ənənəvi formalardan gedir söhbət. Yəni normal üzdən təklənən forma, normal boyundan, normal çənədən. Yəni belə anladım. Bir izləyicimiz deyir ki, belə əməliyyatlardan sonra üzdə deyir iz falan nəsə qalır mı? Hansı əməliyyatlardan sonra? Yəqin ki, qurdağızlıq. Qurdağızlıq. Kiçik bir orada plastik əməliyyat getdiyinə görə bütün işlər proses estetik görülür. Yəni çox maksimal dərəcədə nazik bir xətt gedə bilər. Maksimal əməliyyat. Yəni o böyüklükdə bir yarıq qaldırandan sonra kiçik bir xəttin getməyini qəbul edirlər yəqin. Yəni daha böyük problem görünməkdənsə. Salam həkim, anadan gəlmə, deyir biz üç övladıq, üçümüzdə də dodağımızda diş izi kimi iz var. Dodaqlarında diş izi kimi iz. Dodağında iz var. Ola bilər hansı bir dodağın hansı kiçik bir defekt ola bilər. Yəni böyük bir patologiya deyil. Bir anadan gəlmə üçümüzdə də var. Diş izidirsə kiçik bir patologiyası ola bilər. Yəni aradan korreksiyanın aradan qaldırmaq olar. Aradan qaldırmaq. Təbii ki. Yaşından asılı olmayır. Yaşından asılı olmayır. Aha. Və Facebook-dan yazmaq istəyənlər üçün yaşama gözəldir, səhifəniz belədir, inboxa yaza bilərsiniz və biz oradan səsləndirə bilərik. Vaxtımız çox azdır, qonağımız məhz Xəyal Aşurəliyevdir, plastik cərrah və əsasən üç çənə cərrahı və əgər suallarınız varsa, birbaşa özünə soruşmaq istəyirsinizsə, birbaşa qəbulunda olmaq istəyirsinizsə, 024-244-11-99-a suallarınızı ünvanlaya bilərsiniz. Və prodüserlərimiz doktorumuzun nömrəsini sizə verəcəklər. Qulaq problemlərindən. Bəli. Əməliyyatla nəticələndirmək necədir? Əgər söhbət şalpa qulaqlıqdan gedirsə, nəticə, yəni əldə etmək dedikdə, yəni yüksək nəticələr əldə olunur. Bu eşitməyə təsir edirmi? Xeyr, qətiyyən. Şalpa qulaqlığının, şalpa qulaqlığının, şalpa qulaqlığının qulaq əyriliyinin eşitməyə heç bir əlaqəsi yoxdur. Əgər eşitməklə bağlı problem varsa, bu artıq plastik cərrahlıq bir iş deyil. Qulaq bulun boğazı. Başqa bir problemdir. Bizə əslində bu ilə bağlı yazmışlar, deməli, soruşur ki, indi tapmadım. Soruşurdu ki, bir qulağım digər qulağıma nisbətən daha fərqlidir. Əyri ola bilər təbii ki. Əyridir, bəli. Bunun ardından qaldırma olur istənilən yaş dövründə. İstənilən yaş dövründə ardından qaldırma. İstənilən yaş dövründə işdə, yəni bu cür qulaq əməliyyatları... Bizim mənə görə soruşurum, yazan adamın yaşını bilmirəm, buna görə. Tamam, istənilən yaş dövründə təbii ki, kiçik yaşda yeni doğulmuşlarda bu əməliyyat olunmur. Yəni, dünya resmi yerində, yəni qulaq əyriliyinə heç bir funksional, fizioloji patologiya deyil. Sadəcə demək ki, böyük yaşlarda. Görünüş qüsurudur. 5 yaşından sonra, məsələn, bu əməliyyatları yerinə yetirmək olur. 5 yaşından sonra, əgər belə problemi olanlar varsa. Sevinç xanım deyir ki, bizim uşağın deyir, üzündə deyir, böyük bir xal var. Bəli, o böyük bir xal hansısa bir törəmədir və ona xal deyirlər. Bəlkə məsələn, adətən belə bir söz var ki, xalaya qatmaq olmaz. Yox, ola bilən, siz nevuz deyirik biz buna. Əgər qüsuru varsa, bunun estetik bir qüsuru varsa, aradan götürülmək olur. Təbii, aradan götürülməsi olur bunu. Yenə deyirəm, xal dedikdə onlar nə nəzərdə tuturlar bilmirəm, mən belə tibbi yanaşıram bu işə. Ola bilər, kiçik bir törəmə ola bilər, ola bilər, nevuz ola bilər, ola bilər. Tük vəzinin hansısa bir patologiyası olan aterom ola bilər və s. və s. və s. Amma estetik qüsuru varsa, bu xallardan qaldırıla bilir. Bir izləyicimizdən soruşur ki, bizim deyir, uşaqlar deyir, damağı şişir, deyir, bu diş çıxmağın əlaməti falan ola bilərmi? Təbii, əgər körpə yaşlarındadırsa damağı... Neçə yaşı var, öyrəndinizmi? 10 aylıqdır. Bəli, ona artıq vaxtıdır. Bəli, ona görə dişlərin çıxdığına görə damaqda qızardır. Yəni bunu hər bir valideyn normal qəbul etməlidir. Günləri deyir, davam edir. Normal. Amma əslində diş çıxmanın əlamətidir. Hə, temperatur ola bilər. Ola bilər ilk övladlarıdır bunu bilmirlər. Limfa vəzlərinin şişməsi də müşahidə oluna bilər və s. Amma keçib gedən, yəni öz-özünü bərpa edən bir ağrı. Bir də mən bir deməli irad ünvanlayı bilər ki, biraz yavaş-yavaş danışdır, deyir, başa düşə bilmirik. Deməli, bizim qonağımız Xəyal Aşurəliyevdir. Mən plastik cərrahla belə danışacağım bundan sonra. Doktor, bu problemlərlə bağlı, bu problemlərin ardın qaldırılması ilə bağlı. Cəmaatə demək istədiyiniz bir söz varmı? Çünki bu ilə bağlı insanların belə deyək, bilmək istədikləri, hansı bir yollara lazım olacaq? Sürət biraz dartdı. Bilmək istədiyi onu demək istəyirəm ki, əgər söhbət anadan gəlmə patologiyadan gedirsə, bəzən valideynlər qonşularından, qohumlarından gizlədirlər. Uşaqlarını göstərmirlər və ya bir istimaiyyətə çıxartmırlar. Çox nahaq eləyirlər, çünki gətir müraciət eləyib bu əməliyyatı... Amma o körpələrin elə doğulmaqda bir günahı yoxdur. Təbii ki, günahları yoxdur. Yəni, yenə də biz yolların günahkarı, yenə də təbiətdir. Biz təbiəti kirləndiririk, nəticədə bu cür fərdlər dünyaya gəlir. O insanların gələcəkdə asosial olmasının səbəbkarı məhz valideynlərin özü. Əksinə, özümüzdən utanaq ki, belə övlad oldu. Biz elədik. Yəni, o uşağın bir günahı yoxdur. Və tam səhv yanaşmadı övladlara. Qurdağızlıqda əgər erkən əməliyyat aparılsa, sonra dişlərin normal çıxmağı təmin olunacaqmı?
erkən dedikdə hansı yaş həddi nəzərdə tutulur? Ən erkəni qurdazlıq 1 yaş. 1 yaş deyək. Məsələn, hə də yəni dişlər çıxana qədər. Deyək ki, ümumi dişlər sıralanana qədər. Xeyr, onun dişlərlə heç bir əlaqəsi yoxdur. Əgər söhbət sırf damaq yarığına qurdağızlıqdan gedirsə, dişlərlə əlaqəsi yoxdur. Əgər damaq yarığı alveol çıxıntısının yarığı ilə birləşirsə, həmin fraqmentdə diş olmayacaq zaten. Bir isə də bir diş böyük fraqmentə tərəf qaçmış olacaq. Onda ortodontlar vasitəsilə yenə dişlərin bərpa eləmək olur. Doktor, indi bizim zigzagla bağlantımız olacaq. Bilirsiniz, zigzag rəqiyyət eləmətində saat 18-15-də yayınlanan layihədə aparıcıların Nahidlə Saqa artıq öz ənənəvi, belə deyək də, bu stand deyək, nə deyək, rəf deyək, onu yandırlar. Necəsiniz Murad və Sonar? Çox sağ olun, siz necəsiniz? Çox sağ olun, siz necəsiniz? Biz də əlayıq, 18-15-ə hazırlaşırıq, öz doğma məkanımızdayıq, zigzagın pavilyonundayıq, axşam üçün hazırlaşırıq. Bugün də çox maraqlı və top dolu bir zigzag təqdim eləyəcəyik. Bugün televiziya tarixinə maraqlı hadisə ilə düşmüş bir kadrları görəcəksiniz. Söhbət hansı kadrlardan gedir, bunu saat ancaq 18-15-də zigzagda izləyə biləcəksiniz. Və film kadrı arxasında bunu vurgulamaq istəyirəm. Hal-hazırda ən çox danışılan bir film var, Bozun Əlli Çalarının. Artıq biz kadr arxası görüntülərini tapmışıq, yəni bu qədər tez. Film bir həftədir ki çıxıb, amma biz onun kadr arxası görüntülərini tapmışıq. Artıq səhvlərini tutmuşuq. Bir nüansa toxunmaq istəyirəm, çəkiliş vaxtı operatorunuz başqa bir qızın dalınca düşüb gedərsə, qiyamət qopar, yəqin ki, nələr oldu, nələr yaşandı və bunu izləyə biləcəksiniz, biz izləyin. Uşaqlar, bu Bozun Əlli Çalarından danışmayın, xayiş edirəm. Hamı gəlir, belə oldu, elə oldu, getdik, baxdıq, baxa bilməmişəm. Elə məndə. Biz baxmışıq. Öz aramızda, haradansa, əldə eləsə mənə dörtdür. Baş üstə, baş üstə. Uşaqlar, uğurlar sizə, uğurlar. Təşəkkür edirəm. Saat 18-15-də yaşama özəldir, yox, mən isə, üzərimdə olan geyimə görə Şəkişəhəri Məhəmməd Əmir Əsilzadə 168-də yerləşən Volqa mağazasına minnətdarım, çox sağ olsunlar geyim və təmin etdikləri üçün. Və bizim bugün son qonağımız Xəyal Aşurəliyev idi, plastik cərrah, üç cənə cərrahın. Minnətdarım sizə, çox sağ olun gəldiniz, var olun, görüşəcəyik biz. Və əgər belə problemlə olursa, vaxtında müraciət edin və xüsusilə də əla qeyd elədi. Yəni, övladlarınızdan utanmayın, çəkinməyin, onlar sizin övladınız da, onlar sizin bildiyiniz üçün insanlar və əgər bu problemlər olarsa, vaxtında müraciət edin. Çox sağ olun, görüşürüz. Çox sağ olun. Ailənizin proqramı Yaşamaq Gözəldir. Medex Hospital, Lor Hospital və Suraxanı Tibbi Bərpa Mərkəzi təqdim etdi.